4 ilin həsrətinə artıq günlərimiz qalıb sayılı. Qızımız 3-cü həmləlik keçirdir, amma 1-ci uğurlu həmləliyimizdir. İlk dəfə ailə quranda həmləlik baş verdi və 16 həftədə, yəni 4 ayında düşük oldu. İkinci həmləlik oldu və hətta ikinci həmləlikdə uşaqlıq boyuna tikiş qoyulmuşdu. Ona baxmayaraq 20 həftəsində 5 ayında təkrar sular gəldi və düşük oldu. Ondan sonra qızımız gəldi yanıma və yoxlanış zamanı aşkar olundu ki, polipi var, hormonal problem, folikullar zəif, endokrinoloji problemlərdir və insulindir, şəkərə meyillik, FSH, LH-da problem, endometri çox incə idi, cəmi 5-6 milli idi. Histerorizektoskopiya əməliyyatı olundu, müalicəmiz 8 ay oldu və 8 aydan sonra yenə qızımızda problemlər həddindən artıq çox idi. Hər dəfə gələndə ağlayırdı, doktor heç vaxtı olmaz, mən özüm həmlə qalırdım, amma indi nəyə görə belə oldu? İndi anamız çox ağırdı deyənə, həm qaşıntı olunub, həm də stresslə əlaqədar bütün hormonlar pozulub və uğursuz həmləliklər. Müalicədən sonra test göstərdi və bizim çəkilişimiz ilk dəfədir. Nəyə görə? İlk dəfə biz çox qorxurduq, çox həyəcanlanırdıq ki, belə bir şey təkrarlana bilər. Düzdür, özümüzə güvənirdik, inanırdıq müalicəmizə və düzgün diaqnoz, düzgün müalicəyə, amma sıramına istər-istəməz biz çox qorxurduq. Həm də qızımız deyirdik, doktor yox, biraz böyüsün alacağımız, ondan sonra təqdim eləsiniz mənə. Və sonra 12 həftədə uşaqlıq boyuna eyni tikiş qoyuldu. Uğurlu keçid əməliyyatımızda, daimi müalicələrdə və vurğulamaq istəyirəm ki, laxtalanması da var və düşük riski 15-16 həftədə hətta qanaxmamız təkrar başlamışdı. Təcili olaraq xəstəxanaya yerləşdirildi və orada dedilər ki, artıq sonlandırmaq lazımdır həmləliyi. Mən dedim ki, xeyr, orada hematoma var və müalicəmizi eləmək axıra kimi də çatarıq. 24 həftədən sonra, 25 həftədən sonra uşaqlıq boyunu başladı qısalmaq və açılmaq. Ona baxmayaraq şükürlər olsun, bir gün sevinirik və xoşbaxtıq. 34 həftəyə çatdıq. Balacamız da maşallah topuşlaşıb yanımızdadır. Sizi təbrik edirəm. Çox sağ olun Elmira xanım. Elmira xanımın da qeyd etdiyi kimi problemlərim hədsiz çox idi. Heç yəni ümidim yox idi bura gələndə ki, mən də sağ-salamat ana olaram. Həqiqətən də çox sevinirəm, çox xoşbəxtəm. Deyirdik ki, 28 həftəyə çataq. Qorxudan çıxaq. Şükürlər olsun Allaha. Göydə Allah, yerdə Elmira xanımın müalicələri bizi 34-35 həftəyə çatdırıb. Mən bugün paket analizindən keçmişəm. İnşallah qısa bir həftələrdə mən də sağ-salamat ana olaram. Elmira xanıma dərin təşəkkürümü bildirirəm. Sizi təbrik edirəm. Çox sağ olun Elmira xanım. Yolunuz çox ağır idi, artıq az qalıb. Allah sizdən razı olsun, var olun. Mamuçka. Ne yaxşı ki sizi tanımışam. Çox sağ olun.